Cinayetkar ve uşaq qatili arayıq. Arutunyan Xankəndidə ona karşı çıxanları sert cəzalandırmaqla onların səsini boğmaq istəyir. Qarabağda yaşayan erməni ictimai fəal Yuri Musayelyan separatçı rejime karşı çıxış etdiyinə görə Arutunyan öz əlaltılarını onun üstünə göndərib və ictimai fəal ailəsinin gözü önündə döyülüb. Daha sonra Musayelyanın qan içində video müraciəti yayılıb. Ne deyim size? Baxın görün Arayı Kartunyan ne edib? Arayı Kartunyan, kulaq as, gör sənə nə deyirəm. Bilirsən biz bazar gününə ekmeye hazırlaşırıq? Tək deyiləm, tək olsam özümü asardım. Çünkü benim yerimde kim olsa buna dözə bilməzdi. Onlar deyir ki, güya məni başqa səbəblərə görə döyüblər. Amma siz görürsünüz axı onların məni hansı vəziyyətə saldıqlarını. Mən bunun səbəbini bilirəm. Xankəndində yaşayan Yuri Musayelyan bu video müraciəti çəkməzdən bir neçə dəqiqə öncə Arayıkın quldur dəstəsi tərəfindən evində və ailəsinin, az yaşlı övladının gözü qarşısında döyülüb, təhqirlərə məruz qalıb. Məlumata görə Musayelyan daha əvvəl çəkdiyi video müraciətlərin birində Xankəndində işsizliyin başalıb getdiyini, insanların sosial rifahının aşağı səviyyədə olduğunu və bunun arxasında cinayətkar qondarma rejiminin durduğunu deyib. Yuri Musayelyan bir aktiv, fəal şəxsdir. Daimi ictimai fəaliyyətlə məşğuldur. Neçə vaxt işsiz qalıb. Ve bazı tənqidi materiallar ve video müraciətləridir. Arayıq Arutunyan onun əl altlarının cinayetlerini bilir. Ve bir efirden seslenir ki, dekabrın 25-i Xankəndinin mərkəzində bir aksiya keçirmək istəyir. Elə məhz bundan sonra ictimai fəal təqiblərə məruz qalıb. Video müraciət zamanı Musayelyan polis qüvvələrinin də bu cür cinayetlere göz yumduğunu, hayatının təhlükədə olduğunu deyir. Arayıq. Bax, hangi istəməsin? Arayıq, atamın qəbrinə and içirəm. Eğer kimsə məni öldürsə, sonra demə ki, sənin bundan xəbərin yox idi. Polislər mənim hansı vəziyyətə salındığımı görür. Hanı dostlarım? Bəlkə sabah onlar mənim bu biri gözümü də çıxardıb sonra öldürər. Siz mənim hansı vəziyyətdə olduğumu gördünüz. Həmçinin də bəyan eləyir ki, qondarma rejimin cinayətkar rəhbəri Arayıq Arutunyan, onun qardaşı və əl altıları 2020-ci ilin müharibəsindən sonra pullar ayrılırdı həlak olan ailələrin üzvlərinə, yəni erməni tərəfindən. Və Arayıq Arutunyan və onun dəstəsi bu pulun bir qismini mənimsəyib. Bütün bunlar qondarma rejimin korrupsiya bataqlığında boğulduğunun daha bir sübutudur. Videodan da göründüyü kimi, 56-ları ilə birgə Qarabağda yaşayan erməniləri qorxu və təzyiq altında saxlayan Arayıq Arutunyan hətta onları təqib edir, insanlara ayrılan maliyyə vəsaitlərini mənimsəyir. Amma dırnaqarası demokratik Fransa belə bir cinayətkarı qondarma rejiminin rəhbəri kimi təqdim edir, Qarabağda yaşayan ermənilərin hüquqlarını dırnaqarası müdafiə etmək üçün ona öz efirlərində yer verirlər. Pərvin Muradzadə, ATV Xəbər.